İbrahimova Gülzar Hidayet Kızı 2005. yıldan Yazıcılar Birliği'nin üzvüdür. Yazıcılar arasında mensur şiir yazarı kimi, uşaklar arasında nağıl yazarı Gülzar Nene kimi tanınır. İşini sevir ve uşaklar için yorulmadan yazır. İbrahimova Gülzar Hidayet Kızı 1958. yıl 21 dekabrda Zengezur Mahallının Mehri rayonu Aldara kəndində müəllim ailəsində anadan olub. 1959-cu ildə ailəsi ilə birlikdə Bakıya köçüb. Yasamal rayonundakı 13 saylı orta məktəbdə oxuyub. 1977-ci ildə indiki İqtisadiyyat Universiteti Sənayenin Planlaşdırılması Fakültəsinin Axşam şöbəsinə daxil olub. 2003-cü ildən qəzet və jurnallarla əməkdaşlığa başlayır. Yazdıqlarının oxucusunu tez tapdığını görüb, daha da həvəslənir. 2004-cü ildən 2011-ci ilə qədər Aynes Press Nəşriyyat Evində çalışaraq Bala Dili jurnalı yarandığı gündən ona rəhbərlik edərək şef redaktoru olub. Hazırda Kiçik Dünya Uşaqların Mariflənməsinə Kömək İctimai Birliyinin təsisçisi və idarə heyətinin sədridir. İctimai Birliyin nəzdində açılmış Sihirli Dünya Uşaq Jurnalının baş redaktorudur. Uşaqları marifləndirmə yolunda böyük layihələr həyata keçirməyi planlaşdırır. Roman, povest, hekayə, nağıl, şeir, təmsil, tapmaca, yumoristik hekayə və bir çox səbkidə yazılar yazaraq uğurlu nəticələr əldə edir. Amma uşaqlara olan məhəbbətindən ilk əvvəl yalnız nağıllar kitabını çap elətdirir. Bu kitablar uşaqlar tərəfindən böyük maraqla qarşılanır və çox sevilir. Mütəmadi uşaq evlərinin balaları ilə görüş keçirir, kitablarından onlara hədiyyə edir, əlindən gələni etməyə çalışır. Gülzar xanım bu günə qədər 62 kitab, 47 elektron kitab yazdırıb. Dünyanın ən güclüsü, Tənbəlin nağılı, Tülkü balası, Süpərisi, Od xəzinəsi, Göy qurşağı qardaşlarının 7 nağılı, Sehirli nağıllar, Dəniz balası, Dəhşətli nağıl, Göydə neçə ulduz var və başqa kitablarında müxtəlif mövzulu nağıllar və şeirlər toplanmışdır. Əsərlərə Bakı Dövlət Universitetinin Azərbaycan Uşaq Ədəbiyyatı dərsliyinə orta məktəb proqramlarının Azərbaycan və Rus dilli bölmələrinə salınıb. Gülzar İbrahimova .com uşaq saytının təşəbbüskarı, müəllifi və baş redaktorudur. Yazıcı kimi Gülzar İbrahimova Azərbaycan balalarının mariflənməsi yolunda yorulmadan çalışır. Ay mənim dəcəl quzum, şirin şəkər bal quzum, gəl yanıma dost olaq, çəmənlikdə oynayaq. Deyək görək kim öpər, bərkdən qaçaq və düşək. Sonra da gedək evə, süd içək, ləzzət ilə.